Saliton Əhmədli mağazamızın 1 yaşını qeyd edirik. İlk ad günümüzə özəl aprelin 12-si, 13-ü və 14-ündə bütün elektronika və məişə texnikalarını arayışsız, ilkin ödənişsiz və 15 aya dək faizsiz hissə hissə ödənişlə əldə edin. Nağd alışda endirimlər, 24 aylıq ödəmə imkanları və hədiyələr sizi gözləyir. Ünvan Bakı şəhəri, Məzahir Rüstəmov küçəsi 34C, telefon 180, rəsmi sayt saliton.az.